Əziz və hörmətli xalqım, dəyərli soydaşlarım. Qax şəhərinin özündə, Qaxın kəndlərində İlsudan Qaxın mərkəzinə kimi Azərbaycana qəhrəmanlar, igidlər, ziyalılar, alimlər yetişdirib verib. Biri var oxuyasan, xalqa, millətə ziyan vurasan, biri də var oxuyub xalqa, millətə dayaq olasan, tələbələr yetişdirəsən. Qax şəhəri alimlər mərkəzidir. Alimlər mərkəzində o alimləri yetişdirən müqəddəs qəhrəman analardır. Görün burada necə qəhrəman igid analarımız var ki, ziyalılar, savadlılar yetişdirib və cəmiyyətimizə təhvil verib. Qax şəhərində gördüyünüz bu bir nömrəli məktəbin yanında bu ana heykəlinin qarşısında görürsünüz bu zibil eşikləri olmağı bir qonaq kimi sizdən xahiş edirəm. Bunları götürün burada. Heç kəs mənim çıxışımdan, danışımdan inciməz. Mən bir qonaq kimi sizdən xahiş edirəm. Və o cümlədən yanlış anlamayın. Yəni mənim heç kəslə tanrı göstərdi, qəsdi qərəzliyim yox, düşmənçiliyim yox. Mən onu dərindən videosunu çəksəydim, deyərdiniz, hə, dərindən mövzu aparıb, çəkiliş aparıb. Yox, sadəcə bir qonaq kimi xahiş edirəm. Mən savadlı, bilikli, xalqıma, millətimə dəyər verən insanları çox istəyirəm. Mənim bu xarakterim belədir. Ona görə alimlər olan yerdə, alimlərin mərkəzi Qax şəhərində mən belə deyərdim və ana heykəlin qarşısında bu zibil eşikləri buranın görkəmin pis günə salır. Ona görə sizdən qonaq kimi xahiş edirəm. Mənim bu videomu, bu çıxışımı xahiş edirəm artıq dərəcədə yanlış anlamayın. Mənim sizdən kömək istədiyim odur ki, bu zibil eşikləri buradan götürün. Fərqi yoxdur, burada qonşular ya bir yer ayrı. Ola bilsin ki, hansısa qonşu deyər, mənim qapının yanında qoyma orada, amma bunu xahiş edirəm ki, qonaq kimi bunu özünüz razılaşın, birləşin, məsləhətləşin, bunun yerini dəyişin. Gənclərə buradan səslənirəm. İnsanlıq naminə. Yenə deyirəm, təkrarən sözümün cümləmi təkrarən tələffüz edirəm, fikrimi çatdırıram. Yanlış anlamayın. Sadəcə savadların, alimlərin olduğu yerdə və ana müqəddəs olan heykəlinin qarşısında yenə deyirəm, bu zibil eşikləri buranın görkəmini zədələyir. Və görürsünüz, göyərçin sülh rəmzidir. Ananın əlində görürsünüz, məktub da var. Ana müqəddəsdir. Və görürsünüz burada zibil eşikləri, orada da göstərəcək məktəb. Alimlərin olduğu yer və ana heykəli o cümlədən təhsil, yəni elm. İndi həmən məktəbi də göstərəcək. Elm, təhsil, alimlərin yetişdiyi yer o cümlədən yaxındır, uzaq məsafədədir məktəbdən. Yəni elm olan yerdə buradan tələbələr gəlir, şagirdlər gəlir, belə deyək də, müəllimlər gəlir, müəllimələr keçir. Bu nümunədir bu heykəl. Ona görə ki, bu heykəlin qarşısında gül çiçək qoyun, güllər əkin. Bura bax, bulaq tikin, bax burada, bunun yerində bulaq tikin ki, şagirdlər əllərini yusun, su içsin və psixoloji təsirdir bu. Bax, şəxsən mənə psixoloji təsir vururdu. Amma bulaq olsa, gül çiçək olsa, şagirdlərə onun bir dəhədə insan varlığının dəyərini düşüncəyə malik olmasına kömək, dəstək olur. Həm də gələcək gənc nəsildə, körpələr də fikirləşəcək ki, və o barədə irəliyə, inkişafa doğru gedəcək ki, yəni bu qədər anaya hörmət edirlər, ana heykəlinə. İndi bu heykəl nə ilə bağlı qoyulub, amma mən onu görkəmində qadındır, qadın heykəlidir. Ona görə ki, o müqəddəsdir ki, onu qoyublar ora. Buranı xahiş edirəm, yenə deyirəm, o işıq dirəyi var, onu da oradan götürmək lazımdır, yerini dəyişmək lazımdır. Buranı gül çiçəyə döndərmək lazımdır, qəşəng güllər əkmək lazımdır. Fərqi yoxdur, kimin imkanı varsa etsin. O demək deyir ki, hansısa bir iş adamı gəlib gəlsin, yəni məmur gəlsin, eləsi. Yox, mənim bu çıxışıma görə xahiş edirəm, heç kim inciməsin.
bu müqəddəs heykəlin qarşısında güllər edin. Bu zibil eşiğini götürün burada. Çox xahiş edirəm. Qismət olar, gələndə görsəm yoxdur, düzəliş verirsiniz, çəkib paylaşıb və təşəkkürümü bildirəcəm. Sağ olun.